Bildiyimiz kimi Azərbaycan vətəndaşlarının rifahının yüksəldilməsi, xüsusilə az təminatlı insanların sosial müdafiəsinin gücləndirilməsi hər zaman ölkəm prezidenti cənab İlham Əliyevin siyasətinin prioritet istiqamətini təşkil etmişdir. İndiki dövrdə təhsilə diqqət məsələsi günün əsas tələbləri səviyyəsindədir. Təqdim olunan layihədə növbəti il üzrə təhsil xərcləri 4 milyard 423 milyon manat proqnozlaşdırılmışdır ki, bu da 2022-ci illə müqayisədə 13.8% çoxdur. Qeyd etmək istərdim ki, bu gün gənc tələbələrin üzləşdiyi ən böyük problemlərdən biri də onların mənzil şəraitinin, yataxana probleminin həlli ilə bağlıdır. Bu gün ölkədə yataxana təsərrüfatının demək olar ki, heç bir mövcud standartı yoxdur. Düşünürəm ki bu məsələni həll etmək minlərlə tələbə gəncimizin yaşayış şəraitini yaxşılaşdırmaq üçün dövlət büdcəsindən bu istiqamətə hər hansı bir formada vəsaitin ayrılması nəzərdə tutulmalıdır. Büdcədə idman və gənclər sahəsinə nəzər yetirsək, 2023-cü il üçün verilən proqnoz 2022-ci il ilə müqayisədə 2 milyon 409712 manat artaraq 46,3 milyon manat təşkil edir. Bu da dövlətimizin idman və gənclər sahəsinə xüsusi önəm verməsindən irəli gəlir. Həmçinin hesab edirəm ki, gənclərin məşğulluğunun təminatına yönələn uzunmüddətli proqramların hazırlanması və xüsusilə də regionlarda belə proqramların tətbiqi üçün büdcədən müəyyən maliyyə vəsaitlərinin ayrılması əhalinin rifahının yaxşılaşdırılmasında mühüm rol oynaya bilər. Önemli məsələlərdən biri də prioritet sahələrə ayrılan büdcə vəsaitlərinin düzgün, səmərəli və qənaətlə istifadə olunmasının yoxlanılması, büdcə vəsaitlərinin istifadə edilməsi üzrə maliyyə nəzarəti mexanizminin yaradılması və tətbiqidir.